Bayram günlərində müxtəlif qidalarla, xüsusilə də turşularla qidalanma zəhərlənmələri qaçılmaz edib. Ümumiyyətlə, qida zəhərlənmələrinin əsas səbəbi müxtəlif gigiyenik qaydalara riayət olunmamasıdır. Elə fevral ayı ərzində də bu qaydalara əməl etməyən 78 nəfər müxtəlif qidalardan zəhərlənib. 2015-ci ilin fevral ayı ərzində 62 qida zəhərlənməsi hadisəsi baş vermişdir. Və bu hadisələrin ikisi botulizm zəhərlənmələri hesab olunur. Botulizmlə müşahidə olunmuşdur və burada 3 nəfər zərər çəkən olmuşdur. O zaman ki, qida düzgün saxlanılmır və qidanın deyək ki, bu saxlanma rejiminə, temperaturuna, müddətinə riayət olunmadıqda artıq qida deyək ki, zəhərləyici bir faktora çevrilir. Qidanın kimyəvi cəhətdən zəhərlənmələridir ki, o da artıq qida xammalında ola bilər. Bu çox nadir hallarda baş verən bir şeydir.